Zahar maddemi isteyelim ki vakali aile ama size kurban. Her dersine sevmem sesime ses verin oğul. Bizi olur olsa çevreye imkanınız yoksa bizi çevre. Sesinizi bir kağıda bir söz yazın gönderin gelsinler bana. Size kurban olun bana. Daha ben de karış kalbim sizi gözlemektir. Bana bir zekerme haber gönderin. Oh bir her dostunuzda size her işle ele verdim. Her demeyelim bizi çevre deyici ana biz sağlık. Uşaqlar müharib, daha doğrusu çağırış vaxtı gediblər, böyük oğlu gedib Balakənə, bir növbət etapda gedib Daşkəsənə və oradan da keçib Murova. Kiçik oğlu isə birinci etapdan elə Füzulidə xidmət edib, hərbi xidmətdədir. Hər ikisi çağırışçı olaraq gedib və onlar müharibə dönəmində könüllü gedənlərdən deyirlər. İl yarımlıq hərbi xidməti. Uşaqların heç bir təhsili yoxdur. Və bundan əlavə də Rəna xala Höfsan qəsəbəsi yaxınlığında kirayədə yaşayır. Heç bir ehtiyacı bu dəqiqə üçün şükür Allah'a yoxdur. Amma bizim istəyimiz sadəcə uşaqlarının tapılması və onlardan bir qədər alınması. İstəmirəm. Nə höşbətdən, nə dövlətdən, nə tanışdan, nə qohumdan. Heç nə bizə balalarım istəyirəm. Dilinsə dil xəbər gətirin mənə, ölünsə bizə belə torpağını mənə gətirin. Mən... Səddətə uyuyorlardım. Gözümü yaraşdırdım. İki uşağından eyni vaxtda xəbərin olmaması əlbəttə ki, bir valideyn üçün çox ağırdır. Ona görə də biz bizim səsimizi böyük kütləyə, ictimaiyyətə çatdıra biləcək dostlardan, yoldaşlardan dəstək istəyirik. Biz əlimiz çatan yerlərin hamısına məlumat vermişik, yazılı olaraq müraciət eləmişik, amma biz heç kimi və səsimizi heç bir halda heç kəsə çatdıra bilmirik. Ona görə də sizdən çox xahiş edirəm. Bugünə qədər postlarımda qeyd etdiyim, sizdən dəstək alaraq yoldaşlıq etdiyimiz, Şəkər xala deyə adlandırdığımız Rəni xalanı nəhayət ki, bugün gün işığına çıxartdıq, sizlə tanış elədik. İndi də sizdən xahişimiz, ricamız odur ki, məsələn, ictimailəşməsində bizə öncə övlaqlarının sağlam tapılması, övlaqlarından hər hansı bir xəbər, yəni biz bu 4 ayda uşaqlardan heç bir xəbər almamışıq. Uşaqlardan gələ biləcək hər hansı bir xəbər istəyirik. Daha sonra isə digər məsələlərin həllində də bizə dəstək, kömək olmasın. Hamınızdan rica edirik.